saygılar. Öten Günler Birleşiminin daha bir buraxılışındayız. Her birinizi salamlayırıq. Azərbaycan ədəbiyyatında öz imzası, öz dəsti xətti, öz sözü olan poeziyamızın görkəmli nümayəndələrindən biri, şair, tərcüməçi, əməkdar incisənət xadimi Çingiz Əlioğlunun 80 illik yubileyi ərəfəsində onu ötən günlərini varaqlayacaq bugün. Çingiz Əlioğlu öz poeziyasıyla müasirlərindən xeyli fərqlənir. Çünki onun şiirlərində bir melodik, akustik qüvvə, güc var ki, bu da onun poeziyasını daha da qüvvətləndirir. Gəlin, başlanğıcda bir sujetimiz var Çingiz Əlioğlu haqqında. Bir yerdə izləyək, daha sonra qonaqlarımızı təqdim edib söhbətlərimizə başlayacaq. Poeziya sözün sehrindən ilhamlanan və genişlənərək milyonların qəlbini fəth edən poetik ifadə vasitəsidir. Amma sadə cümlə kimi səslənən bu ifadələrdə dərin dünya, rəngarəng bir aləm gizlənib. Bu füsünkar gözəlliyi insanlarla bölüşmək, oxucu beynini və qəlbini fəth etmək isə poeziyaya eşq ilə bağlananların gücüdür. 60-cı illərin sonundan öz hisslərini, səmimi fikirlərini, milli düşüncəsini və yüksək dünya görüşünü yazıları, misraları ilə oxucularına çatdıran Çingiz Əlioğlu poeziyanın füsunkarlığını mükəmməl şəkildə təqdim edən şairlərimizdəndir. Dünya ədəbiyyatını dərindən bilən, öyrənməyə çalışan və mütaliə vərdişi ilə özünü mükəmməlləşdirən Çingiz Əlioğlu həm dünyəvi, həm milli, həm də modernist şairdir. Onun şeirlərində qəlibləşmiş qılafları, boğazdan yuxarı deyilən tərifnamələri, millilikdən uzaq fikirləri görmək mümkün deyil. Uşaqlıqda ilk və son oyuncaqlarım kitablarım idi deyən Çingiz Əlioğlunu həm də böyüdüyü və yetişdiyi ədəbi mühit formalaşdırdı. Klassik, yerli və əcnəbi ədəbi nümunələrlə yanaşı, o Azərbaycan şifahi xalq ədəbiyyatının, folklorunun və milli musiqimizin vurğunudur. Elə bu sevgi və biliyin harmoniyası Çingiz Əlioğlu yaradıcılığında özünü bariz şəkildə əks etdirir. Onun poeziyasında səs simvolizmini duymamaq mümkün deyil. Dilimizin ahəng qanunu, arxaik sözlərin yaratdığı ritmlər Çingiz Əlioğlu şeirlərinə fərqli bir gözəllik qatır. Mən şeirimin çoxunu gəzə-gəzə yazmışam. Hər kəlmənin üstünə əsə-əsə yazmışam. Baxmadım qışa, yaza, qələm naşı, dil qısa. Sözdə lay qaza-qaza, aza-aza yazmışam. Bəzən şairin çox sadə görünən, heca vəzninin ritminə uyğun yazılan şeirləri əslində böyük fəlsəfi dərinlik daşıyır. Bütün bu məziyyətlər onu ənənəçi şair kimi yox, özünə məxsus üslubu, obrazlar sistemi olan və romantik, realist ruhlu əsərləri müəllifi kimi formalaşdırdı. O, həm də vətəninə, xalqına, soy kökünə, dünyaya göz açdığı Qarabağına böyük eşqlə bağlıdır. Şeirlərində zamana və məkana sığmayan vətən sevdası, el-oba sevgisi ilk misralarından oxucunun ruhuna və iliyinə işləyir. Bütöv Azərbaycan amalı, şimallı-cənublu məmləkət arzusu Çingiz Əlioğlu şeiriyyatında ən maraqlı nümunələrdən oldu. Tərəzi ərazi ölçüsü olsaydı əgər, görən Qarabağın çəkisi nə qədər gələrdi? Vicdan məsafə ölçüsü olmadı mən bilən. Olsaydı əgər, İrəvan xan kəndi arası ötüb keçmədən xan arazı neçə olmayan vicdan gələrdi görən. Hər zaman oxucusunu böyük məhəbbətlə sevən, düşünən, onlara səmimi hisslərlə toxunan Çingiz Əlioğlunun sanki səsi, ahəngi belə sehirlidir, şeiriyyatdır. Yuxular şəhərinin ruh adamı, möcüzələr yaradan şair Çingiz Əlioğlu. Hələ uzun illər yazın, yaradın və yaşadın. Bəli, əməkdaşımız Qurana xanım gözəl bir sujet hazırlanmışdı və o sujetdə olanlar və də olmayanlar barədə gözəl, dəyərli qonaqlarımızla birlikdə söhbət edəcək. Və biz böyük sevgi ilə qonaqlarımızı təqdim eləyək. Bugünkü proqramımızın qəhrəmanı, sətirlərini, misralarını sevə-sevə oxuduğumuz Azərbaycanın əməkdar mədəniyyət işçisi, əməkdar incəsənət xadimi, sevimli şair Çingiz Əlioğlu studiyamızdadır. Və Çingiz müəllimin dostu, şair, yazıcı, tərcüməçi Elxan Zal Qaraxanlı studiyamızda bu gün. Yazıçılar Birliyinin sədr müavini Rəşad Məcid. Çingiz müəllimin oğlu, rejissor, prodüser, əməkdar mədəniyyət işçisi Orman Əliyev bizimlə bu gün.
Bugün Çingiz müəllimin sözlərinə yazılan gözəl mahnılar da eşidəcəyik. Respublikanın xalq artisti Heydər Anatollu studiyamızdadır. Yazıçılar Birliyinin katibi, şair tərcüməçi Səlim Babullaoğlu. Hoş gördük. Bakı Media Mərkəzinin baş prodüseri, şairin daha bir övladı Tahir Əliyev studiyamızdadır. Yazıçılar Birliyi Gənclər Şurasının sədri Fərid Hüseyn. Biz de hoş gördük görüşümüzdə. Hoş geldiniz, sağolunuz. Şadıq sizinlə görüşə. Əminik ki, çox maraqlı yadda qalan söhbətlərimiz olacaq. Əlbəttə, sözünə, söhbətinə doya bilməyəcəyimiz bir veriş olacaq. Çünki dostluq tarixçələri ömrün ən gözəl çağları ötən günlərlə bağlıdır. Və biz, Çingiz müəllim, ötən günlərinizi vərəqləyəcəyik. Elə sizdən başlayaq. Baxın, siz çətin uşaqlıq illərini, ümid və arzularınızı sınmağa qoymadan bir yol keçib gəldiniz bu günümüzə. Yazırsınız ki, deyirsiniz ki, müsahibələrinizdə, sujetdə də qeyd olundu ki, böyük yazıcı İlyas Əfəndiyev dayınız olub və sizə çoxlu kitablar hədiyə eləyib və oyuncaqlarınız da həmən o kitablar olub, deyirsiniz. Necə oldu ki, sonradan avtomatika və telemexanika fakültəsini bitirən Çingiz böyüyərək ömür boyu naşir Çingiz Əlioğlu oldu? Valla, nə deyim, bu dünyada her şey görünür, elə çox vaxt planlaşdırmadan olur. Biraz həyəcanlanıram danışmağa. Həm də bu dostların çoxsunu mən burada gördüyümə çox şadam və buna görə xüsusi minnətdarlıq hissi keçirdirəm bu tədbiri təşkil edənlərə. Gələnlər də sağ olsun, gəlməyənlər də sağ olsun. Yəni, gəlməyən çox ciddi səbəblər olub ki, yəqin gələ bilməyəm. Təbii, təbii. Mən heç indinin özündə belə inana bilmirəm ki, mən şairəm. Və o şeirləri mən necə yazmışam, hardan yazılıb onlar, onu da deyə bilmərəm. İlahidən gəlib. Onu bilirəm ki, qəfil hansısa belə möcüzələrin nəticəsidir o şeirlər. Bilirsiniz, mən ömür yoluna fikir verəndə, fikir salanda, düşünəndə görürəm ki, o qədər girintili-çıxıntılı olub, o qədər əyri-üyrü yollar olub. Yəni, heç də hər şey düzünə əmələ gəlmir. Heç də hər şey, heç vaxt belə olmur ki, sən insan gedəsən və istədiyin mətləbə çatasan. Bu, qəti şəkildə mümkün olan şey deyil. Hansısa yüngül düzəlişlər də belə olsa, yenə də görürsən ki, zaman, vaxt, məkan öz karakterlərini, düzəlişlərini yetirir. Mən indi, bəli, 80-dən çox kitabın müəllifiyəm, 10-12 dildə. Hərdən o kitabları açıb baxanda özüm də təəccüblənirəm ki, mən bu şeirləri necə olub yazmışam? Necə olubdur ki, mən bu haqda düşünmüşəm? Necə olubdur ki, mən bu şeirlərlə belə adamlarla görüşə çıxmışam? Bu bir ilahi vergidir də. Bilirsiniz, yaradıcı insan adətən özünü ifadə edir, doğrudur. Amma
biz oxucuların, başqalarının görüb dərk etmədiyi şeyləri onlara belə deyək də başa salmaq kimi bir missiyanız var sizin və sizin kimi yazıçıların, elə deyilmi? Bu, valla, nə deyim, görünür belədir, amma mən biraz onun tərəfdarı deyiləm ki, bunu bir növ ilahi bir vergi kimi qəbul edeyim. Bu neysə... Bizə elə gəlir də. Neysə, təbii bir şeydi. Təbii bir... Yaranan haldı. Sözsüz ki, yazan yazdırır Çingiz müəllim. Belə bir söz var da. O da var, bəli. Yazan yazdırır. Gəlin biz davam eləyək. Sizin ətrafınıza, bugün işığınıza toplaşan insanlarla söhbətlərimizin bir qisminə yadınıza düşdüyücə təbii ki, yaxşı maraqlı xatirələrdən siz də bizə danışın. Səlim müəllim, Çingiz müəllimin bax bu fikri olaraq istəyirəm sizlə davam eləyək. Bu əbəs yerə deyilən şey deyil, yazan yazdırır. Çingiz müəllim özü və onun təbirincə şeir duadır, onu duaya bənzədir. Və belə bir misrası var ki, ölçüdən öncəki ölçüsüzlükdə gizlənib poeziya röyalar kimi. Çıxsan bu dünyanın cazibəsindən, dinəcək ilahi dualar kimi. Yəni, həqiqətən də bu şeirlərdə bir ünvan var. Bir insana baxış var Çingiz müəllimin şeirlərində və özü də etiraf edir ki, şeirlərini ona görə dua kimi yazır ki, bu yetə biləcəyi ən böyük arzudur. İstərdik sizin baxış bucağınızda bu şeirlərin dəyərini və şəxsiyyətini Çingiz müəllimin eşidək. Sizin suala cavab verməmişdən əvvəl bir şey deyim ki, Çingiz Əliyevoğlu mənim mərhum atamdan tələbə yoldaşı oldu. Və bir çarpayda baş ayaq yatdı. Gündə olmasın, Allah Çingiz müəllimə uzun ömür versin. Və mən Çingiz Əliyevoğlunun bayağı o, bax elə o şəkil var, indi ekranlarda tamaşaçılar da görür. Mən Çingiz Əliyevoğlunun bax o yaşlarındakı atamla bərabər şəkillərini görmüşəm. Və sonra onun kitablarını oxumuşam, atam Çingiz müəllim haqqında hörmətlə danışır. Qaldı şair kimi Çingiz Əliyevoğlunun, belə deyək, kimliyinə, Çingiz Əliyevoğlu 60-cı illərin sonu, 70-ci illərin əvvəli Azərbaycan poeziyasının görkəmli nümayəndələrindən biridir. O pleyadada Vaqif Səmədoğlu var, Ramiz Rövşən var, Ələkbər Salahzadə var, İsa İsmailzadə var, orada Vaqif Bayatlı Odər var. Bayaq adını çəkdiyiniz Sabir Üstəmxanlı, Nüsrət Kəsəmənli və bizim digər böyük şairlər var. Amma Çingiz Əliyevoğlunun bu adını sadaladığım şairlərdən fərqli bir yeri və xüsusiyyəti var. Çingiz Əliyevoğlu əlbəttə ki, Azərbaycan sərbəst şeirinin banisi, Rəsul Uzanın məktəbinə aid bir şairdir. Amma yenə deyirəm, fərqli bir şairdir. Hər oxuyanlar bilir, 65-ci ildə Çingiz Əliyevoğlunun da nəsildaşı olduğu ədəbi nəsli tənqid edən xeyli məqalələr yazılırdı və yazılırdı ki, Rəsul Uzanın və modernizmin dumanında itən şairlər. Təxminən buna bənzər ifadələr işlədilir. Təxminən bu məqalə yazılandan 3 il sonra Çingiz Əliyevoğlu özünün bugün də Azərbaycan ədəbiyyatının ciddi faktlarından olan Yuxuları şəhərində poemasını yazır. Birisi, sərbəst şeir, indi bax siz deyirsiniz dua. Əlbəttə, yaxşı şeirlər həm də duadır. Amma başqa bir məsələ var. Poeziya... Bütün poeziyalar, bu şifahi xalq ədəbiyyatına da aiddir, yazılı ədəbiyyata aiddir. Poeziya şifahi hadisədir. Şifahi hadisə isə düşünmə ilə başlayır. Çingiz Əliyevoğlunun mənə görə bir şah misraları var. Deyir ki, istədiyin kimi düşünürsənsə, düşündüyün kimi danışırsansa, danışdığın kimi varsansa, demək azadsan. Çingiz Əliyevoğlu... Və bir neçə bizim şairimiz yazılı sözlə, daha doğrusu şifahi sözlə yazılı sözə qədər olan bir məsafə var. Qəlbdən, ürəkdən, beynindən vərəqə olan məsafə. O məsafəni götürmüş şairlərdir bir çox şeirləri ilə. Və bir də sərbəst şeir yazmaq elə təbii ki, hamının nümunəsində yox, amma bir çox şairlərin nümunəsində elə sərbəst adam olmaq deməkdir. Və sərbəst adam olmaq üçün çox böyük nemətdir. Bugün postmodernizmdən, modernizmdən çox danışılır. Amma mənim fikrimcə, hətta 80-lərin sonu,
90'ların əvvəlində yazdığı şeirlərlə Çingiz Əlioğlu Azərbaycan ədəbiyyat, poeziya tarixində ilk postmodernist şairdir. Məsələn, onun Qobustanla bağlı yazdığı şeirlər var. Söz oyunları, belə deyək, o əlahiddə zərgər dəqiqliyi ilə işlənmiş səs, səslər, aliterasiyalar, ritmik, metrik yenilənmələr. Bunların hamısı Çingiz müəllimin poeziyasında var. Və indi Çingiz müəllim deyə bilər ki, mən sevgi şeiri yazmıram. Onun çox gözəl lirik şeirləri var. Vacib deyil ki, biz indi sevgi deyəndə qadının kişiyə sevgisini və kişinin qadına sevgisini nəzərdir. Amma sevgi böyük məfhumdur. Bu vətənə sevgidir, bu uşağa sevgidir, bu təbiyyətə sevgidir. Və Çingiz Əlioğlunun yaradıcılığında belə nümunələr çoxdur. Amma mənim fikrimcə, mənə elə gəlir ki, Çingiz Əlioğlunun qəribə bir, heç kimə məxsus olmayan qəribə bir səmimiyyəti var. Məsələn, o, Çingiz müəllimin bir şeiri var, biz onu həmkarım Elxan Zalla tez-tez xatırlayırıq, sitat edirik, deyir. İlk baxışdan günahsız, xırda görünən şeylərdən başlayır bu. Çox da ürəyincə olmayan bir adamın üzünə güldüyün yalancı gülüşdən. Boğazdan yuxarı dediyin sözdən, düşünüb daşınmadan tutduğun işdən, verdiyin boş vəddən və dilinə gətirdiyin yalancı tərifdən. Məsələn, bütün belə deyək, o modernist, postmodernist, o şeirin üst tərəfinə aid olan xüsusiyyətlərindən başqa Çingiz Əlioğlu sözün, həqiqətin harada gizləndiyini çox yaxşı bilən bir şairdir və mənə elə gəlir ki, təkcə o tərəfinə yox, məsələn, elə adını sadaladığım və sitat elədiyim bu şeirlərlə böyüdür. Və bir də indi Fərid Hüseyn onu çap eləmişdi Kaspi qəzetində. Çingiz Əlioğlunun bir neçə əsəri var ki, bunlar ümumiyyətlə 20-ci yüzyıl Azərbaycan poeziyasının şah nümunələrdir. Məsələn, onlardan diaspora poeması, bəli. Məsələn, poeziyanın gəlib çata biləcəyi ən yüksək mərtəbə insan nitqini bədii normaya çevirməkdir. Diaspora poeması metrikasına görə ağ şeirdir. Yəni heca sayıları eynidir, qafiyə yoxdur. Üstəgəl, o şeirin böyük hissəsi bir qadının monoloqudur. Təyyarədə uçan, belə deyək də, qürbətdə yaşayan bir azərbaycanlı qadının öz həmkarına, yəqin ki, Çingiz Əlioğluna və yaxud onun alter egosuna danışığıdır. Məsələn, diaspora poemasında nə var? Diaspora poemasında qürbətdə olan Azərbaycanın dərdi səri var. Diaspora poemasında elə xırdalıqlar var. Hətta elə ifadələr var ki, onu məsələn tutalım, belə deyək. Məsələn, mənim indi yadımda da orada bir ifadə var, kitab oxumaq. Kriminal aləmdə kitab oxumaq, qumar oynamaqdır. Çingiz Əlioğlu nitqi, özü də bilirsiniz, qulaqla əxz olunan nitqi. O, Mandelştamın bir sözü vardı, deyirdi ki, mən Rusiyada yeganə şairəm ki, qulaqla işləyirəm. Çingiz Əlioğlu insan nitqini o qədər həssaslığına yaranıb ki, o əsərdə, yenə deyirəm, o azərbaycanlı qadının məişəti, qohum-əqrabası, problemləri, qürbətdəki problemlər, və nəzərə alın ki, poema yazılıb 90-cı illərdə və o dövrdə bizim vəziyyətimiz, ölkənin vəziyyəti, sonra qırağda olan hadisələr, düşmənlərin bütün bunları ifadə eləyə bilib. Çingiz müəllimin indi gələn il inşallah yubiley ilidir. Mən Çingiz müəllimi səmimiyyətlə təbrik edirəm, ona can sağlığı arzulayıram və bayaqdan sizin verdiyiniz suala cavabını düşünürəm. Və fikirləşirəm ki, insan gəlib həyatın, təcrübənin, yaşantıların, istirabların elə bir həddinə çatır ki, orada heykəlin də mənası olmur, orada xaricdə çıxan kitabların da mənası olmur, orada yalnız həyat, diri həyatın, bax, bugünün anı yaşamağın mənası olur və mənə elə gəlir ki, Çingiz müəllim danışanda o nöqtədən cavab verildi. Gözəl. Çox sağ olun, gözəl danışdı. Maraqlı bir yanaşma. Səlim müəllim tərəfindən. Çingiz müəllimin yaradıcılığını araşdıran bir insan kimi yanaşmaq olar və siz öz yazılarınızı qeyd etmişdiniz ki, Çingiz müəllim hüdudlar və hüdudsuzluqları kəşf edən bir Azərbaycanlı kalumbdur demişdiniz. Yəni, burada da onun fərqçi, yenilikçi ruhu üzə çıxır və onun bir dostu Elxan Zal Qaraxanlı isə deyir ki, Çingiz Əlioğlu Azərbaycanın
Afanasi Nikitin idi. Görüm siz nə deyəcəksiniz? Çox yaxın dost olmuşsunuz. Ruhən yaxın dostsunuz. Bütün təbii ki, indi də dostuz. Dostsunuz, çox birlikdə səyahət eləmişsiniz. Ona görə yəqin sizi də bir növ Afanasi Nikitinin yaxın dostu olaraq birlikdə səyahət eləmişsiniz. Birlikdə maraqlarınız, eyni musiqilər, eyni maraqlar. Nə qədər xatirələriniz var, buyurun. Bu Çingiz müəllim çox dünyada az yazıcı şairlərdən və yazıcılardandır ki, yaradıcılığının böyük qismini 10 kilometr yüksəkdə yazıb. Bu təyyarədə yazıb. Səfərlərdə çox olurdu. Bu ayağı yerə dəymirdi ki. Gəlirdi Bakıya çatan kimi bir də göndərdi. Bu da yazmalıdır da adam orada gedəndə görüşlər var. Yəni vaxtı orada keçirdi. Ona görə də böyük qismi orada yazdı. Ona görə də orada hüdudsuzluqsa oradan gəlir. Biraz da o məkan şairə ilham da verir axı. O buludlar, göylər, filanlar, o da ilham mənbəyidir. Ay sağ olun. O dəftər deyir Allah məndən yuxarıda, bulut məndən aşağıda. Ay sağ olun. Bu Çingizin ruhu elədir ki, mən onun gəlçiliyimdən biz tələb olanda bunlar 3 nəfər idi ki, Sabir Üstəmxanlı, Nüsrət Kəsəmənli və də Çingiz müəllim şey sayağı, Moskvada Yevtişenkoydu, Vaznesevskiydi, Axmadulinaydı. Onlar stadionlarda, dəlin istradalarda şehirdirdilər. Bizdə adələni bunlar gətirdi 3 nəfər şəhəridən bu vaxtı və gənclərin də çox böyük sevkidir. Bunların içində də gələ ən azad adam Çingiz idi. Onun geyimi bir alər bir şəkilini göstərdilər. Hələ mənim yaddaşımdan, cavanlıqdan yaddaşımdan ətər qalmışdı. Çingiz bir ax şarpı da vardı belə. Doluyurdu, çıxırdı. Yəni o azadlıq ruhu içində idi. Cins şalvarda, dəlib belə qutqada. Həmin vaxtı az adamlardı. Biraz rəsmi geyinmək üçün sovet dövrüydü da indi. Adamlar rəsmi geyinmək daha xoşlayırdı. Çingiz müəllimdə o... Ona görə də azadlıq ruhu var idi, o da şehrə hoppalı idi. İndi bilmirəm, tənqidçilər nə adı qor, Çingiz müəllimdə o səs simvolizmi də var, Səlim müəllimdə axılar danışdı. O səsləri şey var, ondan sonra Zaum Ardağıl poeziyası adlandırmışam öz yazımda. Ona biraz bütün ruslarda Xlebnikov elə bir şair var idi. Onda biraz daha dərin qatlarına getmişdi. Məsələn, Çingiz müəllimdə bizim anlayacağımız janrda yazıbsan. Xlebnikov çox anlamaq olmur. Təhtəşurun altında təsəvvür edin. Bəzən anlaşılması çətin olan məqamlar əslində çoxdur. Yəni, düşünmək lazım gəlir Çingiz müəllim yazdıqlarını bəzən qavramaq üçün. Yox, ona görə də təkcə qulaqla ala bilmir. Çingiz müəllim onu bildiyi üçün də o səslərin oyunlarını qatır orada, səsləri oynadır. Bu səni cəlb edir, ondan sonra düşünürsən. Birinci gələk qulaq alsın və tutaq ki, beyin də ondan sonra təhtəşur içində fəhm eləsin. Bu belə poeziyadır, amma sevilən poeziyadır. Məsələn, bir dəfə Türkiyədə Firat Üniversitetində şiir oxuyuruq. Çingiz müəllimdir, Zərimxan Yaqubdur, bir də mənə. Firat Üniversitetində girdik sala 95% gənc qızlardır, hamısı mini yubqada zıddı belə. Birinci, Çingiz müəllim dedi, Zərimxanı qabağa verdi, axsaq qaldı. Zəlimxan durdu şey poeziyası, vətənpərvər şehrə zəddər oxudu. Bu qızlar da ona reaksiya verəsi qızlar durdu. Tamam ara auditoriyada orada. Dünya türkün olacaq deməklə, heç onların heç türkün nə olduğunu bəlkə də heç, onu da bilmirdilər. Sonra Çingiz müəllim çıxdı, başladı sevgi şehrləri oxumağa. İndi burada deyəlim, yazar haradasa deyir ki, sevgi şehrləri yaza bilmirəm. Onunla o arxivə açılanda görəcəksiniz nə qədər sevgi şehrləri. Yox, bilsin, var. Papura da gətirmişik. Nəsə, Çingiz müəllimdə ikimiz də sevgi şehrləri oxuduq. Və o cavan qızlar, hamısı töküldü Çingiz müəllim. Bir məsələ də var da, Elxan müəllim. Axı, Çingiz müəllimin gəncliyi, cavanlığı da son dərəcə yaraşıqlı olub axı. O, bəlkə şiir deməsəydi, çıxıb orada dayansaydı, belə yenə də tökülüşərdilər üstündə. Evvel qocalığı da yaraşıqlı. Hə, valla, elə mən onu indiki zamanına görə deyirəm, yəni. Elə olanların timsalında da görünür, maşallah, yaraşıqlıdırlar. Hə, ruh da, misal şeydir, yaraşıq da var. Doğru, doğru. Və o poeziya da var, poeziya yalancı bir şey olsa, o adımlar gəlməz axı, sən. Fanatik də çevirilməz, mən görmüşəm, özdə qadın arasında oxucuları çoxdur. Da, sirrlərinizi açıram da qalım, baxlarım. Təbii ki. Çoxdur.
Mesela ki, ben onu Türkiye'de, Kazakistan'da görmüşüm. Okucuları, kadınlar bak çıkırlar ezberden değiller. Rusça'da, Rus tercümesi şeylerine. Çıkırlar ezberden değiller mesela şu. Ben mesela Sinet Sabri yazımda da yazmıştım. Daha tutak ki. Ben de Kazakistan'da mesela şimdi yeni derecede popüler adamım. O da alma. Ama Astana'da gördüm kök şeyli. Ham burada Çingiz Han. Burada danıştı. Şey o başka eserinin bütün mekanında yani gidiş geliş var idi. Şehir kitap müsabiqeleri keçirilirdi. O özde o vaxtı Çingiz müəllim yaxşı pul kazanırdı. Elə deyil mi? Yazdığınız her şeyə pul alır. Sizin bir Moskva'daki kitap müsabiqəsində çərçivə kitabınıza belə ya oxudum mən, bilmirəm düzdür. 33 min dollar civarında pul vermişdilər, elə mi? Elə bir şey oldu. O düzdür. 33 bin dollar və mən o 33 min dolları bağışladım nəşriyyatın kollektivinə. Bakıda çıxmışdı kitab. Aha. Amma kitab qalib gəlmişdi Moskvada. Kitab deməli müsabiqəsi idi. Bütün respublikanın eserinin her yerinden, bütün respublikadan orada iştirak edirdiler. Ve bu kitapların içinde bu Azerbaycan'ın istehsal elədiyi kitap Grand Prix kazandı. Grand Prix kazandı ve 33 bin dolarından da təltif olundu. Mesela burasındadır ki, biz o vaxtı şiir yazanda valla pul hakkında fikirləşmirdik. Ama verirdiler. Verirdiler. Biz de fikirləşirlər, vermirlər. Qiymətləndirirdiler. Qiymət, yaxşı dedi. Qiymətləndirirdiler. Qiymətləndirirdiler. Bilirsiniz, bunlar hamısı ötüb keçən şeylərdir. Elə biz de ötən günlərdən danışırıq. Ama kalan onların xoş xatirələridir Çingiz müəllim. Bax, indi siz danışırsınız, yada salırsınız. Bunlar gözəl xatirələrdir də. Şübhəsiz, yəqin ki. Nə deyim vallahi. Hətta Çingiz müəllim belə bir fikrini oxudum mən. Deyir ki, mən o zaman bir güclü maaş da almırdım. Məhz bu qanararların hesabına ailəmi dünyanın neçə-neçə yerlərinə gəzdirirdim, çıxarırdım, övladlarımı filanı. Yəni, görün, bu qiymət, bu dəyər necə ailədə də başuca edirmiş sizi və o dövrün şairlərini. Bu Tahiri, mən böyük oğlumu. Biz bunun uşaq vaxtı özünün də yadındadır. O qədər də balaca uşaq döyüldü. Qar burdan, Riga'da, ne bileyim, Baltik Dənizinin sahilində bir yer var indi adı heç yadımda qalmıyor. Ora aparırdıq. O qarda gəzməyə hər gün çıxardırdıq. Təbii ki, o pullar var diye düzdü. Ama ikinci dereceli şeylerdi. Əslində qalsa. Əslində qalsa. Əsl, həqiqi mənada götürəndə yaradıcılığın özüydü. İndi mən yaradıcılıq haqqında belə çox ürəkdən və danışmaq istəmirəm və bundan çəkinirəm. Düşünürəm ki, mənim hələ o imkanların sahibi deyiləm ki, yəni yazılığın insana verdiyi hansısa böyük şeylər haqqında danışasan. Yox, bunun bunun mən təvəzzükarlıq eləyirsiz təbii ki. Dostlarınız danışar əvəzinizə. Sizin alqışlayaq gəlin Çingiz müəllimi.
Çingiz müəllim, siz danışmasanız da burada danışan insanlar var ve sizi seven okucularınız var, bilirsiniz mi? Əbəs yerə demirsiniz ki, insan hayatta her şeye səbirlə, dözümlə ve çektiği zähmetle nail olabilir. Mən bunu şəxsi təcrübəmdə görmüşəm, Rəşad müəllim. Bu da Çingiz müəllimin sözleridir. Çingiz müəllim bir de ədəbiyyatı küçük ölçülerle ölçülən nəhəng deyil deyə adlandırır. Ədəbiyyat bir başka materiyadır, bir büyük bir qüvvədir, nəhəngdir. Hətta öz maraq səviyyəsindən də artıq onu görmək lazımdır deyə yazır öz yazılarında. Və bu büyük nəhəng adlandırdığı ədəbiyyat dünyasında Çingiz müəllimin öz adı, öz yeri, öz yolu olabildi. Doğru mu? Buyurun. Əvvəla sizə təşəkkür edirəm belə qədir bilənliyə görə. Mən Çingiz müəllimlə çoxdan da görüşmürdüm və axırıncı dəfə də Çingiz müəllimi Füzuli işğaldan azad olunanda efirdə çıxdınız, danışdınız. Həm sizi görməyim, həm Füzulinin işğaldan azad olunması. Və mənim yadıma düşdü ki, bir balaca xatirələr danışacağım. Biz ötən əsrin 80-ci illərində bir yerdə Çingiz müəllimlə Füzuliyə getmişdik. Onda mən 25 yaşım vardı. Həmin gün mənim Komünist qəzetində də bir tərəvəzçilik institutunun direktoru müsahibəm çıxmışdı. Adı da Göyərtinin Göynərçisiydi. Çingiz müəllim, Nadir Cabbarlı rəhmətli, Umud Rəhimoğlu getdik Füzuliyə. Bir neçə gün Füzuliyədə qaldıq. Məni bütün o vaxtki rəsmilərlə görüşdə təqdim eləyən kimi mən də gənc cavan oğlan deyirdi ki, bugünkü Komünist qəzetində çıxan Göyərtinin Göynərçisi məqaləsinin müəllifi Rəşad Məcidov. O zamanlarda o cür də, indi aramızdakı yaş fərqi, amma o cürə təqdim eləyirdi. Yadımda orada bir Ərgünəş Ədəbi Dərnəyi var idi, orada iştirak elədik. Sonra getdik, o vaxt hadisələr təzə başlamışdı. Bu Tux kəndində də Rus hərbçiləri var idi. Əbülfət Mədətoğlugil orada yaşayırdı, Tuğda. Onların evinə də getdik orada. Bu hadisələrin təzə başlanan vaxtı və ona görə elə Füzulidən söhbət düşdü, doğma yurdu Çingiz müəllimi, mən bunları xatırladım və bayaq da dedim, biz deməli Şuşa Cıdır düzündə bir daş var, o daşa yazılıb Sabir Üstəmxanlı, Nüsrət Kəsəmənli, Çingiz Əloğlu. Özü də o elə yerdədi ki, hətta Sovet illərində kim şəkil çəkdirirdisə, o şəkilin arxasında da görükürdü. Biz 2021-ci ilin may ayında ilk dəfə Xarı Bülbül Festivalına gedəndə, ormanla orada görüşəndə də onu xatırladım. Düzdür, bir neçə dəfə Şuşaya gedəndə hələ imkan olmayıb o daşı gedəm görəm o yazıları. Mənə elə gəlir ki, o yerindədir. Mağaradadır. Mağaranın məncə üstüdür. Yəni, onun qarşısında oturub şəkil çəkdirirlər. Şəkildə də o düşür orada. Biraz böyüdürsən, düşür. Yəni, o pozulası deyil. Və indi gün o gün olsun ki, orman bir yerdə elə cıdır düzünə gedək, o daşı axtarıb tapaq. Çingiz müəllim bizim ədəbiyyatımıza nüfuz gətirən bir şair olub. Bizim bir yerdə çoxlu beynəlxalq tədbirlərdə olmuşuq. Məclislərdə də, məsələn, Moldaviya şairi ilə Moldaviya ədəbiyyatından, Belarus şairi ilə Belarus ədəbiyyatından, Ukrayna şairi ilə Ukrayna ədəbiyyatından, oradakı dostlarından o qədər belə danışıb ki, hamı heyrətlə qulaq asıb və istər-istəməz həm özünə, həm Azərbaycan ədəbiyyatına, Azərbaycan xalqına nüfuz gətiribdir. Çingiz müəllimlə bir yerdə olmaq, söhbət eləmək, ondan bir ziyafətdə olmaq, bir tədbirdə olmaq böyük bir zövqdür. Öyrənirsən Çingiz müəllimlə və mən uzun illər bunu görmüşəm. Laf gənc yaşlarında, indi Elxan da dedi, o tez-tez Bakıda şairlərin heykəlləri qarşısında şehir gecələri olurdu da. Yadımdadır, o şübhəsiz ki, ən gözəl giyim həmişə elə Çingiz müəllim giyinib, yaraşıqlı və cazibədar. Eyni zamanda da hamı o cür auditoriyada şiir deyir, sevgi şiiri, Çingiz müəllim deyir, sevgi şiirləri yaza bilmirəm. Və yaxud qəfildən heç kimin, məsələn, qeyri-adi bir şiirlər səsləndirirdi. Mənim indiyənəcən onun öz dilindən dediyi bürküdür şiiri yadımdadır.
bürküdür, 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 ürküdün, hürküdün, hürküdün, bu tüklü bürkünü, tülkü bürkünü, yayın ortasında avara bürkü, bekara bürkü. Güzel bir şehirdi söz oyunlarıyla. Mesela bu... Dilin formalaşmağı için de yaxşı meşgale diye ilə şehri. Şübhəsiz. Valla, ne güzel bir yanıltmaç bu, kimi. Bu bir neçə o cürə şehirleri Çingiz müəllimin bir nümunədir və bayağı elə bir Səlim də dedi onu. Mən bir heyrətləndiyim bir şehir Mikail Mirzənin ifasında Çingiz müəllimin büyük bir şehri var. Qobustan ritimləridir məncə. Bax onu Mikail Mirzə yadızladı necə deyirdi. O ortasında başlayırdı, oxuyurdu bayatı ilə filanla. Belə o qədər belə çatdırırdı ki, çünki Çingiz müəllimin şeirlərinin içərisindəki o daxili harmoniya, daxili musiqi, səslərin özünün gətirdiyi o ovqat onu çatdırmaq lazımdır. Bax, o da mənim yadımdan çıxmır və Çingiz müəllimin bu bütün yaradıcılığının elə bilirəm ki, mahiyyətində budurur. İndi də deyəndə mən fikirləşdim, Jack London'un sözü yadıma düşdü ki, dünyada yaradıcılıq ləzzətindən də üstün ləzzət yoxdur. Və o maddiyyatla həmin yaradıcılıq zövqü barədə fərqi anladır. Oradan da yaradıcı adam üçün, ədəbiyyat adamı üçün bu yaradıcılıqdan alınan zövq intihasızdır, əvəzsizdir. Çingiz müəllimdən bugün bu, bizi görüşdüyünüzə görə sizə bir daha təşəkkür edirəm. Onun oğlanlarına təşəkkür edirəm. Onlar bugün Azərbaycanda çox tanınan insanlardır. Eyni zamanda atalarına münasibəti də bir nümunədir, görkdür başqa insanlar üçün də. Sağ olsunlar ki, Çingiz müəllimi o cür diqqətdə saxlayırlar. Sizin qarşıdan gələn 80 illiyinizi təbrik edirəm. Gün o gün olsun. Suya gedək. Çox sağ olun. Çox sağ olun, Rəşad müəllim. Siz də qeyd etdiniz, doğru mu? Çingiz müəllimin gözəl ailəsi var. İki oğlu burada oturub və həyat yoldaşı. Südəmə xanım müsahibələrində deyirdi ki, mən ailə həyatı qurduqdan sonra ən böyük rəfiqəm Çingiz müəllim oldu. Çünki bütün sözünü, dərdini sizə deyə bilirsə, nə xoş buna. Doğrudan da Çingiz müəllim yaxşı bir həyat yoldaşı bu, doğrudan da həyatın insana verdiyi böyük bir şansdır. Doğru. Görünür, elə ona görə də Çingiz müəllim yoldaşına yazıb ki, sadiq qarım, tək yarımdır qəlbimin, tükənməyən səs nəvası hisarı. Görün, nə gözəl xanımına bir ithafdır. Sevgi etirafı, ən böyük etiraf budur. Və Çingiz müəllim Azərbaycan televiziyasında Gənclik telejurnalının aparıcısıydı bir vaxtlar. Və Südabə xanım müsahibələrində onu da deyir ki, orada çoxlu məktublar gəlirdi. İndi bayaqdan deyirsiniz də, hamı yaraşıqlıdır, mən özüm də o vaxtı gördüm televiziyada. Çingiz müəllimə çoxlu məktublar gəlirdi. Təbii ki, qızlardan da gəlirdi, başqa olan tamaşaçılardan gəlirdi. Və Südabə xanım öz o məktubları araşdırıb, cavabını yazırmış sizin şeirlərinizdən, jurnallardan ona göndərirmiş. Və bütün bunlar da sizin bu gözəl oğlanlarınızın qarşısında baş verirdi. Necə idi belə bir insanla yaşamaq bir ailədə? Şair, tanınmış insan, teleaparıcı. Siz bunların və eyni zamanda da atan. Buyurun, sizdən başlayaq. Böyük oğlan sizsiz. Çox sağ olun. Bayaq atam dedi ki, hələ də inana bilmirəm ki, mən şairəm. Mən də hələ inana bilmirəm ki, mən Çingiz müəllimin oğluyam. Siz bayaq söhbət edirdiniz, o şeirlər necə yazılır. Mən Ormanla çox gözəl xatırlayıram. Yəni, mən özüm çox gözəl xatırlayıram. Deməli, biz onda uşaq idik. Biraz da dəcəl uşaq idik, sizə açığı deyim. Və 8-7 yaşımız var idi, Sovet İttifaqı vaxtları idi. Atam o vaxt nəşriyyatda çalışırdı. Bütün o zamanını orada keçirdirdi. Və o şeirlərini nəinki təyyarədə, həm də gecələr yazırdı. Yəni, biz oyanırdıq ki, yəni mən oyanırdım ki, gecə saat 2-dir, 3-dir. Atamın, deməli, bütün işıqlar sönülüydü. Atamın, deməli, bir lampası var idi. Deməli, o lampa yanırdı və o şeirləri yazırdı. Hərdən də elə olurdu ki, deməli, hansı bir gözəl şeir alınanda, o bütün ailəni durquzurdu. Anamı birinci, sonra bizi durquzurdu və o şeiri adətən oxuyurdu bizə. Və gözləyirdi ki, biz öz... necə deyim, okeyini verək o şeirə. Yəni, mən çox bir şeylər öyrənmişəm öz atamdan. Yəni, bizim evdə zəngin bir kitabxanamız var idi o vaxt. İndi də elə vardı. Və mən artıq uşaqlıqdan böyük bir
şairlerin, yazıçıların eserlerini okuyordum. Yani nenki Azerbaycan Rus dilinde, yani artık 10-11 yaşında İngiliz dilli kitapları da okuyordum ve seyahatleri de ben atamdan sevmişim. Düz dilsiz, düz vurguladınız. Çok vaxt seyahatlerde olup da atam. Ve indi de ben təxminən 58-60 ülkede olmuşam ve hemen ülkeleri gezende talım bu yakınlarda Kazakistan'dan atama zəng elədim. Ve dedim yadındadır buralar ve çok gülümsədi. Yadına düştü o yerler. Ve böyle, yani ben atamla fəxr edirəm. Ne güzel. Ne güzel. Ben bir məqamı söyleyeyim, tamaşaçılarımıza da bu yəqin maraqlı olar. Çingiz müəllim Tahir'in adını ana nənəsinin şərəfinə Tahir koyup, çünkü kaynananızın adı Tahir'e oğlu, düzdür. Ve onun şərəfinə Tahir koyup, ormanın adının da verilmesi maraqlı bir tarixçədir. Çingiz müəllim deyir ki, orman anadan olub, xeyli müddət idi bu uşaq adsız kalmıştı. 15-20 gün onun adı koyulmuyor. Niye? Ne düşünürdünüz? Bir ad tapa bilmirdim. Fikirləşirdim ki, neyse, böyle ad olmalıdır ki, heç bir adı oxşamasın. Öyle oxşamadı. Azərbaycanda orman deyək ki, hamı bilir ki, bizim orman var. Bir gün kresloda əyləşib, özümü kitablarımdan birini oxuyurdum. Orada belə bir misraya rast gəldim ki, nə bilim, durun gedək yaşıl ormanların nə bilim, nə toyuna. Orman sözü beni cəlb elədi. Tapdım. Zəng elədim, dedim ki, onun adı ormandır. Ay, nə güzel. İndi Çingiz müəllim, ormanla söhbət eləyək. Bir ormanı dinləyək. Ormanla biz İncəsənət Universitetində bir yerdə oxumuşuq. İctimai televiziyada neçə illər bir yerdə işlədik. Və bugün o çox hörmətli, çox dəyərli sənət insanlarından biridir bizim ölkəmizdə. Və biz hər zaman tələbəli illərində belə baxırdıq ki, Çingiz Əlioğlunun övladıdır. Yəni bu biraz belə başqa bir fərqlilikdir də, ayrıcalıqdır. Bu bizim üçün belə gəlirdi, amma ormanın özü üçün belə bir ocaqda böyümək və bu kişinin oğlu olmaq. Salih, çox sağ ol. Bəli, bu mənim üçün doğma məkandır. Biz səninlə 97-ci ildə tələbə yoldaşı olmuşuq. Sonra ictimai televiziya yaranandan mən burada çalışmışam. Ta ki Avroviziya mahnı müsabiqəsinə qədər. Atam həm öz adım Orman adı, həm də Çingiz Əlioğlunun oğlu olmağım mənə çox məsuliyyət verib hər zaman. Nəyə görə? Çünki Orman o qədər nadir addır ki, nəsə bir yaxşı bir şey eləməsən, dərhal balaca bir ölkədə hamı biləcək ki. Bayaq qardaşım qeyd elədi, mənim də yadımdadır ki, mən düşünəndə mən heç vaxt atamı bir dəfə də çarpayda uzanan və yaxud nə bilim, səhər oyanım görüm ki, atam hələ uzanıb falan görməmişəm. Yəni, həmişə gec gəlibdi, gecəyə kimin işləyibdi. Biz oyananda da görmüşük ki, atam çalışır, tərcümələr eləyir, sonra yazılar yazır və səhər tezdən də hamıdan tez oyanırdı və işə gedirdi. Yəni, hər zaman mən atamı belə də gümrah məsuliyyətli iş arxasında görmüşəm və bir şey də qeyd edeyim ki, atam mənə müstəqil olmağı öyrədibdi. Çünki uşaqlıqda atamdan ən çox eşitdiyim söz özündür, özün. Həmişə deyirdim ki, hatta bəs filan şey filan eləmək istəyirəm, və yaxud filan şey istəyirəm. Mənə həmişə deyirdi ki, Orman, özün, özün elə, özün elə və bu müstəqilliyi... Özün, özün. Ha, o söz onun indi də yanındadır. Yəni, atam o məsuliyyəti hər zaman hiss eləmişəm. Həm çalışdığım kollektivlərdə, bu vaxta qədər, yəni, istər dövlət televiziyasında çalışanda mən 98-ci ildən artıq başa düşdüm ki, mən çalışmaq istəyirəm və bugün 20 ildən artıq mənim media sahəsində stajım vardı. Amma bu media sahəsində, televiziyada hər zaman getdiyim o insanlar, nə bilim, atamın dostları, onunla çalışan insanlar hər zaman atam haqqında o qədər yaxşı sözlər, fikirlər bildiriblər ki, yəni bu bir daha da mənə onu anlatıbdır ki, yəni həyatda ən böyük qazanc elə o yaxşılıqlardır. Bayaq atam deyir ki,
o həmin o kitabdan qazandığı pullardan danışır. Mən o qeyd eləmək istəyirəm ki, bizim evdə böyük bir kitabxana olub hər zaman. Yəni anam hər zaman deyinirdi ki, bu kitabları gətirirsən, bəs mən yer tapa bilmirəm. Hətta paltar şkaflarının içərisində atamın aldığı, gətirdiyi dünyanın hər bir yerindən kitablar olubdu. Və eyni zamanda da atamın böyük bir rəsm kolleksiyası vardı. Çünki o musiqiçilərlə, rəssamlarla dostluğu eləyib hər zaman. Mənim yadımdadır ki, bizim evdə çoxlu rəssamlar və musiqiçilər olurdu hər zaman. Və o rəsimlər və kitablar indi də bizim evdədir. Bir də onu demək istəyirəm ki, bizim atamızın hər zaman belə ciddi münasibətləri olubdu. Yəni, hətta atamın dostları ilə biz zarafat eləyə bilirdik, bacardıq. Amma atamla biz o qədər də o zarafatımız heç vaxt olmayıbdır. Son zamanlar biz dostlaşmışıq. Yəni, bir dost kimi bizi qəbul eləyir. Amma hər zaman belə çox bizə qarşı həm ciddi olubdu, həm də o məsuliyyətliyi bizdə örgədibdir. Yəni, ona görə də mən günü bugündə atamın dostları ilə ünsiyyətdə olanda və yaxud o çalışdığı kollektivdə, o yoldaşlarla ünsiyyətdə olanda fəxr eləyirəm ki, belə bir kişinin oğluyam. Bəli. Biz bugün söylədik proqramın əvvəlində ki, Çingiz müəllimin həm də sətirləri, misraları mahnılarda yaşayır axı. Və biz bugün bir neçə gözəl mahnı da eşidəcəyik. Və hal-hazırda bizim studiyamızda, Çingiz müəllim, sizin bu xoş gününüzdə, xoş axşamınızda iştirak etmək üçün Respublikanın əməkdar artisti Arzu Əliyeva gəlib. Və Arzu xanım Çingiz müəllimin sözlərinə yazılmış gözəl bir mahnı ilə salamlayacaq. Həm səbəbkarı, həm də sizi. Hicranın necə soğun, vüsalın necə şirin, günüm sən gündən ayrı, gözlərəm səni. Sevgimin nübar payı, eşqimin qubar payı, ayım sən aydan ayrı, özlərəm səni.
Sağ olun. Arzu Əliyeva. Sözləri Çingiz Əlioğlu, musiqisi isə Eldar Mansurova aid idi. Çox gözəl bir mahnı idi. Sevgi mahnıları, şeirləri yazmır deyə deyə. Çox gözəl də bir sözləri var idi. İndi Anatolu müəllimə keçməzdən əvvəl deyirlər, şeirləri azdır, amma məhəbbətin reseptini vermişsiniz Çingiz müəllim. Baxın, yazır ki, heç kimə dərs deyil, olub olacaq, həz ilə zülm edir özünə millət. Səndən gördüklərim bunlardır ancaq, üstə gəli məşəqqət, çıxaq mərhəmət. Hər şeydə günahkar tək məni saydın. Biz necə olaydıq səninlə xoşbəxt? Cəbrinin cavabı öncədən aydın, üstə gəl haqsızlıq, çıxaq ədalət. Demək, siz məhəbbətin formulunu belə təqdim eləmişsiniz də, bir üstə gəl bir, bərabərdir bir. Bəlkə indi bunu gənclərə siz bir nəsiyyət kimi bir başa salasınız. Mən o vaxt məhəbbətin formulunu bəs o cürə verməyində məqsəd və məna ondan ibarət idi ki, əslində qalsa, insan üçün əsl məhəbbət bir dənə olmalıdır. Bir dənə. Və o bir məhəbbət də sənin ömürlük daşıdığın məna və yük olmalıdır. Ona görə bir üstə gəl bir, bərabər də bir. İstənilən halda o hiss səni tərk etməməlidir. Bax, bu mənada buna görə mən elə demişəm. O çox formal vermişsiniz. Çox gözəl. Bu dəyişən dünyada sizin bu sözlərinizin qədir qiyməti yoxdur. Gənclərin çox diqqətlə qulaq asmaları tövsiyə olunardır. Amma valla canım üçün mən o haqda fikirləşməmişəm. Mən düşündürən o olubdur ki, məhəbbət, sevgi, əsl insan sevgisi, bu nədir? Bu mükafatdırmı? Bu yükdürmü? Bu sərvətdirmü? Bu borcdurmü? Hamısıdır. Bunun mənasını mən heç indiyənə kimi də ayırt eləyəməmişəm. Çingiz müəllim, bu dünyanın ən böyük nemətidir bu hissləri yaşayanlar üçün. Ola bilər. Və siz onları yaşamışsınız ki, yaratmışsınız Çingiz müəllim. O, boşu-boşuna yaranmazdı. Təbii, o 100% təbii. O halda mən sizdən tamam razılaşıram. Nə gözəl. Biz arzu edirik hələ bundan sonra da neçə illər yaşayasınız o hissləri və qələm də düşməsinlərinizdə. Var olun. Heydər müəllim də studiyamızdadır. Heydər müəllim, bir neçə mahnı oxumuşsunuz siz Çingiz müəllimin sözlərinə. Onları bu gün eşidəcəyik burada. Və Çingiz müəllimin özü ilə bağlı, şeiriyyatı ilə bağlı, tanışlığınızla bağlı biz sizi də eşidək. Mənim bir o xatirəmdə qalan bir şey, mən lap gənc yaşlarım idi. Çingiz müəllim də o vaxtlar cavan oğlan. Axır Bakıda onu hamı belə, ələr xüsusda incəsənət adamları hamı tanıyırdı. Mən o vaxtlar Çingiz müəllimə azarkeşlik eləyirdim. Onun giyim tərzini. Bayaq Elxan müəllim də qeyd elədi onu. Doğrudan da belə çox maraqlı bir giyim tərzi var idi Çingiz müəllimin. Mən özüm də çox xoşlayıram, hindi də bu dəqiqə. Çünki mən həmşə də deyirəm ki, mən sadə ya efirə, ya səhniyə belə kostyum qalsuq taxıram, kostyum giyirəm. Adi günlərdə mən çalışıram sadə belə cins belə kostyumlar, şalvarlar deyim, ayrıca şalvar ya ümumiyyətlə, belənçik. O vaxtı mən Çingiz müəllimə azar keçdi gedim. Çingiz müəllimin əynində o cins kostyumları görürdüm. Uzun şarf həmişə boğazında belə soyuq havalar vaxtı və onun çox maraqlı bir o kepqalar var deyə belə. Onun maraqlı kepqanı qoyurdu başına Çingiz müəllim. Belə biraz əyri qoyurdu. Belə çıxmayan əyri. Bax, doğrudan mən bu yadımdadır. Haradasa o mən özüm də belə qəbul elədim. Götürdüm mən bugün də mən də kepka taxanım. Taxanda belənçi biraz əyri taxıram.
Neyse. Deməli, o... Çingiz müəllim həm də bir stil yaratmış. Bəli, bəli, doğrudan da gözəl bir stil yaratmışdı o zamanlar. Dəb, bəli, dikte bəli. Edən insan uzun olur. Saç, elə. Yəni, stiləqa idi də, stiləqa. O vaxt Bakıda olan stiləqa deyirdilər elə oğlanlara. Çingiz müəllim, Allah sizə can sağlığı versin, var olun. Çox sağ olun. Mən bir çox bizim gözəl, sevilən şairlərimizin, böyük şairlərimizin yazdığı şeirlərin, şeirlərinə yazılan mahnıların ilk ifaçısı olmuşam. Və sağ olsun bizim ümumi dostumuz, bizim sevimli, gözəl bəstəkarımız Eldar Mansurov. Eldar məni o vaxtı çağırdı ki, bəs Çingiz Əlioğlunun sözünə, sözlərinə, bir şeirlərinə iki mahnı yazmışam. İstəyərdim ki, sən onları oxuyasın. Nəsə, baxdım, oxudum və getdik, Eldarla getdik studiyaya, onları yazdıq. Deməli, biri payızın payı. Biri belə adlanır, biri də Novruz bayramımıza aid bir şeirlər, şeir idi. Gözəl Novruzum. Bax, bunlar nə yaxşı ki, bax, o vaxtı, yəni ki, bax, bunlar Çingiz müəllimin də, bizim Azərbaycan poeziyasının görkəmli nümayəndəsi olan Çingiz Əlioğlunun da sözlərində mənim... Repertuarımda mahnı, iki mahnı var. Bəlkə onlardan birini biz eşidək indi. Hicranın nə ömrü var, ayrıldıq bir aylığa. Xoş gəldin yar, xoş gəldin, xoş gəldin ayrılığa. Ayrılıq bir aləmdir, ayrılıqda qoşayıq. Ayrılıq piyaləmdir, röyanla baş başayıq. Ayrılıq bir aləmdir, ayrılıqda qoşayıq. Ayrılıq piyaləmdir, röyanla baş başayır. Solmuş yarpaqlardır payızın neyməti. Hicran və həsrətdir sevginin qisməti. Söylə nə oldu ya payızın taykuşu. Səni düşünərkən qar yağdı düşüdü. Söylə nə oldu ya payızın taykuşu. Seni düşünerken kar yağdı düşüdü. Payızı şerbet kimi sonuna dek içenler. Geçti kızıl tünelin hezel dolu içinden. Bu payız hicran yolu, kim deyir ki sevmirəm. Gözlərim yaşla dolu, bunu sənə demirəm. Bu payız hicran yolu, kim deyir ki sevmirəm. Gözlərim yaşla dolu, bunu sənə demirəm. Solmuş yarpaqlardır payızın neyməti. Hicran və həsrətdir sevginin qisməti. Söylə nə oldu ya payızın taykuşu. Səni düşünərkən qar yağdı düşüdü. Söylə nə oldu ya payızın taykuşu. Səni düşünərkən qar yağdı düşüdü. Yarpaqlardır payızın neyməti. Hicran və həsrətdir sevginin qisməti. Söylə nə oldu ya payızın taykuşu. Səni düşünərkən qar yağdı düşüdü. Söylə nə oldu ya payızın taykuşu. Səni düşünərkən qar yağdı düşüdü. Seni düşünerken kar yağdı düşürdü. Seni düşünerken kar yağdı düşürdü. Və
Hörmətli tamaşaçılar, Çingiz Əlioğlu'nun yaradıcılığından danışırıq. Ama onun kino yaradıcılığı da var. O Gün Keçdi və Yaramaz filmində rol alıb. Gün Keçdi filmindəki Cəmal Qasanoviç rolunu yəqin ki, tamaşaçılar yaxşı xatırlayırlar. Hər dəfə də o obrazın adını çəkəndə belə xüsusi bir belə münasibəti, reaksiyası olur Çingiz müəllimin. Həm də ki, sonra Axırıncı Aşırım filminə də deyəsən dəvət almışdınız. Ora çəkildiniz? Orada çəkilmədim, ona görə ki, o filmdə mən çəkilməli roldakı adam səhər vaxtı mahnı çala-çala öz dodağında rəqs eləyirdi. Bu, mən xoşuma gəlmədi. Dedim, mən bitirdim. Amma Yaramaz filmində çəkildiniz. Yaramazda çəkildim, hə? Ay Çingiz müəllim, belə gözəl kino karyerasına başlamışsınız və gedirmişsiniz. Nəcə paralel, o faktura da imkan verirdi axı sizə. Ekranda tez-tez görək. Yox, əvvələ mənim canımda artistlik yoxdur. Həvəs olmayıb, yox. Həvəs olmayıb sadəcə. Amma xarizmanız var idi. Bundan başlayaq. Bundan başlayaq və elə burada da nöqtəsini qoyaq. Yəni... Vazif Mustafayev özünə məxsus bir rejissordur, onun bir dəstəxətti var. Onun filmdə çəkilmək də asan deyildi də, onun ötəsindən gəldisə. İndi orada mən elə bir ciddi rol döyüldü. O filmdə mən elə demək olar ki, özümü oynuyurdum. Çünki televiziya jurnalisti müsahibə götürməlidir filmin qəhrəmanından. Mən də o vaxt televiziyayla əməkdaşlıq edirdim. Buna görə mənim üçün çətindir. Gəlin baxaq sizin çəkildiyiniz filmlərdən ibarət videoya. Не забывай улыбаться. Хорошо. Что я должен говорить? Говорите о том, что плохо. Сейчас у нас время демократии, властности. Рассказывайте все откровенно, ничего не бойтесь. Договорились? Начали. Так как у вас идет перестройка? Не идет. Как это не идет? Почему? Good morning, children. Sit down. Good morning. My name is Jamal Gasanovich. I will teach you English. Ay Allah mübarək eləsin. Allah mübarək eləsin. Oğullu qız olasın, balalarım. Oğullu qız olasın. Hər halda Çingiz müəllim, bunlar tarixdir hamısı. Qalıb kinomuzun yaddaşında və sizi sevən tamaşaçıların da yaddaşında. Gözəldir. Bizim studiyada Fərid iştirak eləyir. Biz bir daha yada salaq ki, Azərbaycan Yazıçılar Birliyinin Gənclər Şurasının sədridir Fərid. Həm də siz Çingiz müəllimin tələbəsi olmuşsunuz. Həm bu xatirələrinizi istəyirik danışasınız. Bir də yazıçılarla, yəni gənc yazıçılarla Çingiz Əlioğlu arasındakı o münasibət, O qüvvə, o güc. Çingiz müəllimlə bizim münasibətlərimizin tələbə münasibətlərindən daha doğma münasibətlərə, həmkar və yaradıcı dost münasibət çevrilməsinin çox maraqlı bir tarixçəsi var. Mən bunu bir məqaləmdə Çingiz müəllim haqqında olan bir yazıda yazmışam. Biz bir neçə qrup birləşirdik, çünki Çingiz müəllimin gəlib saatlarla dərs deməyə vaxtı yox idi universitetdə, Mədəniyyət və İncəsənət Universitetində. Ona görə Çingiz müəllim gələndə bütün qrupları salırdılar, bir yerdə dərs keçirdik. Və günlərin birində Çingiz müəllim bizə qədim əl yazmalardan, ondan başqa ağac üzərindəki işləmələrdən, oymalardan, sonra onların kağız variantına keçməsi haqqında mühazirə oxuyurdu. Bizdən soruşdu ki, bilirsiniz gər ağacı nədir? Biz də heç kəsdən səs çıxmadı. O vaxt da belə idi ki, indi, məsələn, mən özüm də universitetdə 4 il dərs demişəm.
müəllim bir şey deyəndə tələbələr bilmirsə dərhal telefonda axtarırlar onu. Amma o vaxt ağlımıza gəlmirdi ki, telefonda yazaq görək bu gər ağacı nədir? Hə, Çingiz müəllim gördü ki, səs çıxmır. Mən də cavabı bilirəm. Amma bu dördüncü kurslar var, digərləri. Onların içərisində durub cavabı vermək istəmirəm ki, onlar pis vəziyyətdə qalmasın. Çingiz müəllim gördüm, biraz da irəli getdi. Dedi ki, mən indiki cavanlara heyrət eləyirəm. Biraz onda adamlar sevindi. Elə bildilər ki, bu yaxşı mənada heyrət eləyir. Dedi, mən indiki cavanlara heyrət eləyirəm, sadə şeyləri bilmədiyinə görə. Və ortalığa biraz da pərişanlıq çöktü. Mən arxadan dedim ki, mən cavabı bilirəm. Dedi, dur, nədir gər ağacı? Dedim, gər ağacı erkək tut ağacıdır. Yəni, o gətirmir, amma gətirmədiyinə görə də bütün enerjisini barına yox, gövdəsinə verir və çox möhkəm olur. Həmin o gər ağacında deməli, baş daşları üçün, qədim əl yazmalar üçün istifadə eləyirlər ki, o min illər, yüz illər keçir, bəzən çürümür. Çingiz müəllim də bu cavabdan razı qaldı. Və mən də dördüncü kurslar adətən qabaqda otururdu, biz onlarla müləşəndə arxada belə bir söz dedi ki, bizdə çox dəb halını alıb bilənləri arxada otuzdurmaq, arxaya keçirmək, sən dur gəl qabaqda otur. Ondan sonra mən keçdim, gəldim, oturdum deməli Çingiz müəllimlə üzbəüz parta arxasında və beləcə bizim daha sıx münasibətlərimiz başladı və Çingiz müəllimlə mən onu demək istəyirəm ki, Çingiz müəllimin həm həyat tərzində, həm poeziyasında illərlə müşahidə elədiyim və bir şair kimi təqdir elədiyim cəhətlərdən biri odur ki, Çingiz müəllimlə ünsiyyətdə olanda həmişə poeziyanın vacib bir şey olduğunu hiss eləyirsən. Başqa bir məqam Çingiz müəllimlə bağlı, Çingiz müəllim öz poetik qayəsini, şeirlərini və həyat qayəsini şeirlərinə çox yüksək səviyyədə yansıda bilir və eyni zamanda ədəbi proseslərdə gedən deyək ki, xoşa gəlməz halları və s. Çingiz müəllim bəlkə də bizim yeganə şairimizdir ki, şeirlərində əks elətdirir. Məsələn, onun ədəbi tənqidçilər haqqında, şairlər haqqında, şair olmağın çətinliyi haqqında çox maraqlı şeirləri var. Hətta bir şeiri var, deməli, şairlər, nasirlər və s. Sayırlar. İlk baxışdan biraz adama əyləncəli görünən, yəni bir qədər alleqorik ovqatı olan bir şeirdir. Amma içərisinə varanda, mahiyyətini inəndə görürsən ki, həddən artıq kədərli bir şeirdir. Və eyni zamanda Çingiz müəllimin poeziya haqqındakı yazıları mən çox istəyərdim ki, diqqət mərkəzinə gəlsin. O yazılarda da Çingiz müəllimin ədəbi qayəsi çox aydın şəkildə görünür. O sözlər ki var, Çingiz müəllimin, o, biz dedik ki, ayrı-ayrı söz oyunları və s. Çingiz müəllimin bir yazısında var ki, o hansı ki sözlər var, biz məsələn, ana ürəyi, onları həmişə yanaşı işlədirik və artıq o ifadə halını alır. Amma sözlər ana ürəyi kimi yaranmayıb ki, ana sözü bir yaranıb, ürək sözü bir yaranıb. Çingiz müəllim deyir ki, o şeirlərdəki dilin yaddaşına inərək, dilin yaddaşında hər şey hər vaxtı əvvəllərdən də belə olub ki, söz adlandırmaq üçündür. Deyir, mən o sözlərdən istifadə edərək əşyaları sanki yenidən adlandırmış kimi, heç vaxt yanaşı işlədilməsinə öyrəşmədiyimiz sözləri işlədərək yenidən onları şeirə gətirirəm. Və əlbəttə ki, bunları təsadüfi şəkildə eləmir və onun bu şeirlər ki var, poetik mühakimələrinə çevrilir. Və bir maraqlı da cəhət var ki, çox təəssüflər ki, Çingiz müəllimlə bağlı araşdırılmaya çox böyük ehtiyac var o sahənin. O da odur ki, sərbəst şeirin, ağ şeirin köynəyindən çıxmış bir adam, onun ən yaxşı nümunələrini yaratmış bir adam, sonralar həmin azadlığı heca şeirinə gətirib tətbiq eləyir. Heca şeirində onun nümunələrini arayır. O da həqiqətən yəni işin mahiyyəti ilə məşğul olan adamlar üçün bilavasitə aydındır ki, çox çətin bir şeydir. Və mən bəzən çox hiss eləyirəm ki, o bəzən bir ifadəni tapır və o ifadə ona böyük bir şeiri yazmağa vadar eləyir. Məsələn, bir dəfə Çingiz müəllimlə söhbətlərində kitabları ilə bağlı söhbət aparırdıq.
kitabımı vərəqləyəndə gün keçdi kitabın içərisində bir bölmə var. Üzümün ifadəsi. Deyir ki, bu üzümün ifadəsini çox yaxşı tapmışam bir kitabın, belə deyim, yarım səhri lövhəsi olmaq üçün. Həm də ürəyimdə qalıb ki, kaş növbəti kitablarımın birini məhz belə qoyum, üzümün ifadəsi. Mən hesab edirəm ki, bu 80-liklə bağlı və digər kitablarından birində Çingiz müəllim o addan istifadə eləyəcək. Və hesab edirəm ki, Çingiz müəllimin irsi bu ildə daha yaxşı araşdırılacaq, öyrəniləcək. Və öyrənmək də belədir ki, həm alimlər öyrənməlidir, həm şairlər öyrənməlidir. Və Çingiz müəllimdən bu baxımdan öyrənləsi çox şeylər var. Uzun ömür arzulayıram, həmişə yanımızda olsun. Çox sağ olun. Sağ olun, sağ olun. Biz bayaqdan deyirik ki, mahnılar üçün az şeirlər yazıb, amma Çingiz müəllimin rep üstündə yazdığı şeirlər də var. Eyni zamanda bir zamanlar çox məşhur olan Karvan qrupu, onun oxuduğu mahnıların əksəriyyətini də Çingiz Əlioğlu yazıb və o zaman mərhum şairimiz Malik Fərux da yazırdı. Çingiz müəllim, təbii ki, istəyirik bir video kollaj təqdim eləyək sizin sözlərinizə Karvan qrupunun oxuduğu mahnılar. Bu bir o da bir xatirədir, dövrdür. Hatırladaq ki, bu Karvan qrupunun bir neçə il əvvəl verdiyi sonuncu konsert idi və o konsertdə də Çingiz müəllimin sözlərinə bu gözəl mahnılar oxundu. Onlar əgər indi də fəaliyyət göstərirlərsə, onlara uğur olsun. Amma güman eləmirəm. Güman eləmirəm ki, yəqin yollar ayrılıb. Yollar ayrılsa da mahnılar qalıb. Siz varsınız, doğru mu? Əsas budur. 30 ildən sonra Karvan qrupu yenidən bir araya gəldi, konsert verdi. Bu yeni konsertindən idi. Və mahnılar, 30 il əvvəl yazılan mahnılar, mahnılar ölmür ki, yenə də səsləndi. Sizin sözləriniz yenə səsləndi. Hörmətli tamaşaçılar, artıq verişimizin sonuna doğru gəlirik. Bugün Çingiz müəllim haqqında onun dostları, gözəl dostluq tarixçələrini danışdılar. Ötən günlərə getdilər. Sonda hamınızdan fikir alacaq. Çingiz müəllim, sizdən başlayaq. Siz yazırsınız ki, deyə bilmədiyim sözün içində içimin nə qədər ağrıları var. Baxın, bugün sizin haqqınızda danışdıq. Deyə bildiyimiz və bilmədiyimiz nələr oldu? Təbii ki, yaradıcınız böyükdür, amma hər halda sizin fikriniz... İnanma şair sözünə, çünki yalandır. Gözəl cavab, elə qısa və tanıdır. Hər şey var içində. Buyurun, buyurun. Bilirsiniz, nə qaldı deyə bilirəm, nə də yox deyə bilirəm. Çətindir, bu çox çətin sualdır. Sizin sözlərinizdir bu, siz şehrinizdən götürmüşəm. İlk baxışda belə Hasan görükür. Ona görə Allah ömür versin, indi nə verib onu yaşayırıq, nə olacaq onu... Öncədən demək çətindir. Nə olub? Olubdur. Yaxşı, ya pis? Yaşanıb. Yaşanıb. Ona görə... Şükürlər olsun. Ona görə hər halda həyatdır da bu, qadasın olun. Həyat elədir ki, onun yolundan heç vaxt Heç vaxt çıxmaq olmur. O, özü bildiyi kimi aparır səni. Özü səni. Gözəl yaşamışsınız, Çingiz müəllim. Şərəfli yaşamışsınız. Gözəl yaradıcılığınız var. Xalqın həyatı, taliyi, tarixi var sizin yazılarınızda. Əlbəttə ki, nə izlədim? Mən ona görünür çalışmışam. Yazıda, pozuda. Var olun, var olun. Amma... İndən sonra da yazın.
Bir yazılarınızı gözleyirik bundan sonra da. Ama hayat ve mübarize görünür devam edilir. Görünür hala yaratıcılık var. Bəli var. Olacak da. Ve bu vardan can kurtarmak şartı meseledir. Ay. Allah can sağlığı versin ki daha çok yazık yaradasınız. Çingiz müəllim, görünür ona göre siz deyirmişsiniz ki, benim daim ezelden bugüne kadar mübarizi apardığım bir obyekt özümüm. Bəli. Ve hatta böyle bir sözünüz var ki, benim özümü öz yaxamdan kurtaran lazımdır. Bu çok büyük bir fikirdir. Ve hayatınızın çok müdrik çağına gelip çatmışsınız. Dünyanın bərkin boşun görmüşsünüz, insanların her yüzünü görmüşsünüz. Hayat sizi her şeyle tokuşturup ve bu müdrik çağında yine de mi yaxamı öz yaxamdan, öz elimden alan lazımdır diye fikirləşirsiniz? Bilirsiniz, tabii ki, indi mən müəyyən qədər çətinliklə yeriyirəm. Bəli. Ama bütün qalan məsələlərdə ben ile evvelki Çingiz Əlioğluyum. Ne güzel. Ne güzel. Ne güzel. Ne güzel. Allah ömür versin size. Yaşat müəllim, buyurun. Ben bir, sonda bir daha teşekkür ederim ve doğrudan da can sağlığı arzulam Çingiz müəllimə. 35 yıl bundan qabaq etdiyimiz o səfəri, o Füzuliyə getdik. Onu tekrarlamaq arzulayıram bir yerde. Oğa, oğa geldi. O oradan da yeni biz yolla həmin Şuşaya cıdır cına qalxmaq arzulayıram bir gəl. Orada sizin adınız yazılan o daşları da tapmaq ve elə bilirəm ki sizin yaradıcılığınız öz dediğiniz kimi hərə bir cür qocalmağa başlayır. İndi siz de ayağınızdan qocalmışsınız. Əsas odur ki beyniniz, ürəyiniz yerindədir. Can sağlığı arzulayıram, yeni yaradıcılıq uğurları, bu 80 yaşınızda bol bol sevgi, məhəbbət yeni arzulayıram. Çok sağ olun. Çingiz müəllim, o gün olsun ki, yenə də, ya indi bizim əziz dostumuz Eldar Mansurov, ya hansısa bir bəstəkar, yenə də mənə bir sizin sözlərinizə yazılan bir mahnı təqdim eləsin, mən onu ifa edeyim, siz... Özünüz şəxsən ona qiymətləndirəsiz və mənə öz sözümüzü deyəsiz inşallah. Var olun, can sağlığı. Demək istəyərdim ki, can sağlığı, möhkəm ol. Biz hamımız sənin yanındayıq, oğulların sənin yanındadır. Və arzu edirəm ki, hələ nəvələrin də toyun görəsən, nəticələrin də toyun görəsən, uzun ömür və... yaradıcılıqla həmişə məşğul olmağa arz edirəm. Mən də son söz olaraq Çingiz müəllimdən bir şeir deyim. Gözəl, ən gözəl söz şeiridir şairin. Mənim bu həyatla öz hesabım var. Bilirəm pislik nə, yaxşılıq nədir. Həyat kimin üçünsə oyun, əyləncə, mənim üçün gündəlik mübarizədir. Bilirəm dadını halal çörəyin. Yerində deyilmiş ötkəm sözün də. Xoşbəxtəm o vaxt ki, dosta gərəyəm. Düz baxa bilirəm düşmən gözünə. Bir ömür yaşadım narahat, çətin. Arxamca daş atan olsa da nə qəm. Nəsillər rahatca keçsinlər deyə atılan daşlardan bir yol döşərəm. Sağ olun. Gözəl. Gözəl sözlərdir. Səlim müəllim, buyurun. Çingiz müəllim əslində sizin suallara cavab verəndə hər şeyi dedi. Can sağlığı, can sağlığı, can sağlığı. Qalan bütün işləri Çingiz müəllim görüb. Onun gördüyü mükəmməl işlərdən də biri Çingiz müəllim həm də belə deyək, məhsullar tərcüməsi olub. İki cildli dünya ədəbiyyatı antologiyası idi. Onun bir cildi ancaq poeziya idi. Hər biri yəqin 1000 səhifəyə yaxın bir kitab idi. Yəni nə vaxtsa bax bu zalda oturan cavan adamlar, yaxud başqa yerdə olan adamlar, həm şair kimi, həm tərcüməçi kimi, həm ədəbiyyatşünas kimi Çingiz Əlioğlunun yaradıcılığına maraqlansalar, bütün sahələrdə qiymətli nəsə tapacaqlar. Çingiz Əlioğlunun yaşının, təcrübəsinin və bir qədər də halının verdiyi pesimizm təbiidir, amma doğru deyil. Çünki o arxada böyük irs var və ona hökmən müraciət olunur. Orman, buyurun. Mən fürsətdən istifadə edib atama burada auditoriya içərisində təşəkkür bildirirəm.
Və hesab edirəm ki, hər bir gənc, hər bir gün belə deyə, öz valideynə minnətdar olmalıdır və ya təşəkkürünü hər gün fürsət tapıb bildirməlidir. Bugün biz atamla dost kimiyik. Vaxt var idi, ekranda neçə illər öncə biz atamı televiziya aparıcısı kimi gördük, amma indi bir auditoriyada bərabər əyləşmişik və bu auditoriyada istifadə edib, bu fürsətdən istifadə edib sənə hər şeyə görə təşəkkür eləmək istəyirəm ata. Və ona da demək istəyirəm ki, biz sənin əksini, ümumiyyətlə, hər bir evlad öz valideynlərinin əksidir və mən xoşbəxtəm ki, belə bir şeyləri əks etdirə bilirəm bugün. Və çalışacağım, mənim evladım da gələcəkdə əks etdirsin səni. Çox sağ ol. İnşallah. İnşallah. Axşam Elon Musk'ın bir fikrini oxudum. Elon Musk deyir ki, 3 ildən sonra təxminən sürü intellekt, təxminən Gary Porter haqqında o bacarılar kimi romanlar yazacaq. Bu da dünyanın ən belə böyük bestrelleri daha bu söhbət. Yəni, bu gün də süni intellekt çox şey yaradır. Bir çox tərcümə əsərlərdə, romanlarda süni intellektin köməyi ilə yazılır. Bu gün yazan şairlərin hiç olmasa bir 60%-ində, yəni mənim oxuduğum, həmin səviyyədə süni intellekt əsərlər yazır, şeirlər hətta. Amma Çingiz müəllimin də qorxusu yoxdur. Süni intellekt, Çingiz Əlioğlunun yazdığını yazamaz. Başı üçsüz nətərdə. Çingiz Əlioğlu elə şeirlər yazır ki, bilirsiniz, bak, o səsin, sözün, harmoniyasız söz oynatmaq. Vəncə gən dedim, o zaumlu poeziyada, ardağıl poeziyası. O fikirlər var ki, onu süni intellekt heç vaxt tapa bilmişik, o mümkündür. İnsanın fərqi odur. Çingiz Əlioğlu poeziyasının qorxusu yoxdur. Heç bir süni intellekt onu əvəz eləyə bilməz. Bəli. Çox sağ olun, hamınıza təşəkkür edirik. Çox sağ olun, bura qədər gəldiniz, verişimizə iştirak elədiniz, xatirələrinizi bölüşdürdünüz. Çox sağ olun. Orijinal dəstəxətti ilə seçilən bir yaradıcı insan kimi sizdən indən sonra da yazılar gözləyirik. Çalışın, yazın, Çingiz Əlioğlu sevənləri sevindirin. Var olun. Ümumiyyətlə, şairlər Tanrının bu yer üzünə göndərdiyi elçilərdir. Və o şairlərin dilindən bizə nə isə deyir, göstərir, başa salır. Bu mənada Çingiz Əlioğlu düşünürük ki, Tanrının yer üzündə çox layiqli və ləyaqətli təmsilçilərindən, elçilərindən biri oldu öz fəaliyyəti boyunca. Və şairin misraları ilə bitirək, Çingiz müəllim deyir ki, mən sözsüz şeirlər yazmaq istərəm. Sözsüz şeirlər yazmaq istərəm. Təkcə səslər olsun, kəlmələrsə yox. Öz doğma dilimdən səda, nidalar, yabancı lisandan gəlmələrsə yox. Bizə Çingiz müəllim həm də öz doğma dilimizdən gələn səda və nidaları sevdirdi. Allah sizi var eləsin. Allah sizə can sağlığı versin. Siz xalqımız üçün böyük dəyərsiniz. Və verişimizin sonunda Heydər Anatolunun ifasında daha bir mahnını dinləyək.
serdin şefedin gülşat çayınla Dallar alerze sal hay harayınla Al elvan şamların konça payınla Beze süfremizi beze novruzu Soradın dolaşır bütün dünyanın Senet ay olan bir bayram defanı Dostlar konak gelsin ulduzlar sanı Sene bir teze sen teze novruzu Gel gel novruz gülü nergis süsenle Gel gel almaz şehri çölü düzenle Gel dağlı novruzun tuzlu mezenle Gel getir hoş müjdeler bize novruzun Gel gel almaz şehri çölün güzelle Gel dağlın olursun buzlu mezelle Gel getir hoş müjdeler bize Novruz'un